Turan Bank, deməli, kredit məhsulları ilə maraqlananlar üçün bu daha yararlı bir xəbərdir. İstər kiçik, istərsə də böyük biznes sahibi olmaq istəyən hər kəs öz hədəfinə çatsın deyə Turan Bank sahibkarlıq kreditlərini güzəşli şərtlərlə təklif edir. Sahibkarlıq krediti mikro, kiçik və orta həcmli ticarət, istehsalat, xidmət, kənd təsərrüfatı və digər sahələr üzrə biznes fəaliyyəti göstərən fərdi sahibkarlar və hüquqi şəxslərə illik 5%-dən başlayaraq 36 ay müddətinə təqdim edilir. Əlavə olaraq bank sahibkarlarımız üçün biznesin genişləndirilməsi və effektiv idarə edilməsi istiqamətində pulsuz maliyyə kreditləri var. Turan Bankın bütün kredit məhsulları ilə bağlı ətraflı məlumat üçün bankın 935 nömrəli çağrı mərkəzindən və 050-268-7222 nömrəli WhatsApp nömrəsindən ətraflı məlumat əldə edə bilərsiniz. Mən isə bir sözü əminliklə sizə deyə bilərəm. Turan Bank bizimlə etibarlıdır. Turan Bank, Azərbaycanın zəngin tarixi olan bankı təqdim edir. Sahibkarlığa dəstək olan kredit məhsulları. Müxtəlif istəklərinizi reallığa çevirən kredit məhsulları. Ən müasir texnoloji yenilikləri özündə birləşdirən internet banki xidməti. Yüksək gəlirli əmanət məhsulları. Xərclərinizi gəlirə çevirən kəşbək xidmətli plastik bank kartları. Sərfəli və surətli ölkə daxili və xarici pul köçürmələri. Turan Bank bizimlə etibarlıdır. Biz ayın 3-də və 4-də ilk konsertlərimizi Sumqayıtda təqdim etdik. Ardından 9, 10, 11, 12, yəni bu günlərdə Heydər Əliyev sarayında konsertlərimizi izləyirsiniz. İnşallah ayın 16-sı və 17-si yolumuz Gəncə şəhərinədir. Ayın 24-ü və 25-ində biz kefal proqramı ilə Naxçıvana yollanırıq. İnşallah noyabr turnemizi bitiririk və dekabrın 8-i bizim yolumuz Tiflisə. Gəlin dünyanın hər yerində yaşayan azərbaycanlılara bir gürültülü salam və alqış göndərək. Beləcə, əziz dostlar, bu şəhərdənin şöhrəti sərhədləri aşmaqda, qəhrəmanlar isə səhnədə öz obrazlarını təqdim etməkdə. Bu şəhərdə xanımlar və cənablar hazırlaşın, meyxana sintezi Samirə və Oktay gəlir qarşınıza. Samirə çox kişilərin başını əkib, yad kişi ilə klubuda papros çəkib, elə bil ki, üstümə benzin töküb. Yandırdı qəlbimi aman, ey qaşları kaman, məni dərdə salan yar, sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqimə inan. Halal yatıb harama düşübdür gözün, sənin o qədər adama düşübdür gözün, deyirlər ki, atama düşübdür gözün. Sevgi satılmaz babamın parasına, alıb sıral çəkib orasına burasına. Ağlama baxmayacam gözünün qarasına, göz yaşı axsa da ürəyimin orasına burasına. Kimə desəm dərin quyu qazmışam, məcnun olub küçələrdə azmışam, sənə bir dənə belə mahnı yazmışam. O qızın gözləri badamı badamı, o baxışlarıyla dəli edir adamı. O qızın gözləri badamı badamı, o baxışlarıyla dəli edir adamı.
Səni sevirəm az məni yallat ginəm Get bir ayrısıyla başımı qat ginəm Mənə deyir ki iş bir güc bir yat ginəm Düşün mənim Gecə səhərə çatana qədər düşün mənim Gözüm yuxuya dalana qədər düşün mənim Zalımın zülümündən kağız qələmi tapana qədər Gəl məni axtarana qədər Görüşdüyümüz o köhnə adresdəyəm Məllimə məktəbdə dedən xəstəyəm Atovdu Allah deginən dərsdəyəm Gedək oppalara Buralardan uzağa Gəl gedək oppalara Mən hara sən də ora Gedək oppalara Düşünməmişdim mən çıxıb gedəndə Burada günah səndədir yoxsa məndə Moskvada mən məclisi tərk edəndə Mən sənə yalvara, bilmədim dönüm ara gedim hara Bilmədim məni niyə qaytara, bilmədin sən canım Mən sənə yalvara, bilmədim dönüm ara gedim ara Bilmədim məni niyə qaytara, məni niyə qaytara, bilmədin canım Bilirsənmi səni niyə sevirəm Totuş motuş figuranı deyirəm Səndən yenə bircə xahiş edirəm Çalxala, çalxala Bir sağa, bir sola Əllər havaya Bir sağa, bir sola Çalxala, çalxala Bir sağa, bir sola Əllər havaya Çalxala, çalxala Ən yaxın insan deyirsən sən mənə Sevgili canan deyirsən sən mənə Yola verərək can deyirsən sən mənə Sənə çox can dedim ey can Can oğlum neynəmsən Demə canan üzümə Cananım oğlum neynəmsən Sənə çox can dedim ey can Can oğlum neynəmsən Demə canan üzümə Cananım oğlum neynəmsən Can, can, canan Can, can, canan Ay gözü badami, burnu şaftalı Bəsti daha yormayaq artıq zalı Gəlin bacı şərəfinə ver vağzalı Yerişi, baxışı, duruşu eynən, hə, əziz dostlar? Sanki Oktay özü idi səhnədə. Samirədən də hiç danışmıram da, baxa-baxa qaldı Dalıcan. Gözəlliyinə heyran olub, bəli. Beləcə, əziz dostlar, bu konsertin baş tutmasında təşkilati dəstəyi olan qurumlar var və mən onlara böyük məmnuniyyətlə təşəkkür etmək istəyirəm. İctimai Televiziya, Azərbaycan Televiziyası, Lider, Xəzər, Muz TV, ARB, Space, ATV telekanalları... Reklam kampaniyasına görə xüsusi təşəkkürümüz ARB və Space televiziyalarına və konsertin texniki baxımdan daha yüksək səviyyədə çəkilişi üçün bütün lazımi gücünü ortaya qoyub dəstək olan İctimai Televiziya xüsusi təşəkkürlər və alqışlar, əziz dostlar. Bu şəhərdə ilə bağlı ən maraqlı nüansları siz Instagram, Facebook və YouTube üzərindən izləyə bilərsiniz. Bax, səhnənin arxasında nə baş verir, qrim otağında, qastrol vaxtı, görmədiyiniz məqamlar, amma çox maraqlı məqamları siz rahat bir şəkildə sosial şəbəkələrdən əldə edə bilərsiniz. Və əyləncə partnyorumuz artıq bu ildən Rafael və Coşğun Megafanın rəsmi simalarıdır.
Odur ki, daim yenilənən, müasirləşən, yeni həyat ənənəsinə sadiq qalan Avropanın ən böyük qapalı əyləncə mərkəzi Megafanda 300-ə yaxın attraksiyon, virtual reallıq oyun aparatı, 4, 5 və 6D kinoteatrlar, lazer oyunları, qorxu tuneli, toqquşan maşınlar, qayıqlar, daha nələr. Bax, belə müxtəlif əyləncə vasitələri var. Bunlardan başqa, nəinki Bakının, eləcə də regionun ən böyük təbii buz meydançası, 14 xətdən ibarət bowling zalı, Magic Jungle adlı Bakının ən böyük güzgü labirinti, 7 nəhəng dinozavrlı sizləri nağıllar aləminə qərq eləyəcək otaq və möhtəşəm vaxt keçirəcəyiniz bir məkan. Megafan, həyəcanın yaşı yoxdur divizi ilə kiçikdən böyüyə hər birinizin yolunu gözləyir. Yoxdur.